Salam, hörmətli tamaşaçılar. İctimai televiziyada Qarabağ gündəliyinin vaxtıdır. Bu vaxtı işğaldan azad etdiyimiz torpaqlarımızda aparılan bərpa quruculuq işlərinə, Cənnət Qarabağımızın yenidən qurulmasından bəhs edən xəbərlərə, yeniliklərə həsr edirik. Böyük qayıdışın iştirakçıları olan həmsöhbətlərimizin xatirələrini, gələcək planlarını da sizinlə bölüşürük. Qarabağ gündəliyində igid şəhidlərimizin bizə əmanət etdiyi torpaqlarımızın bugünü və sabahı haqda danışırıq. Sizinlə daha bir görüşümüzün maraqlı keçəcəyinə inanırıq. Səkkiz aya tikilən Qarabağın ilk hava qapısından İgidlər diyarı Füzulidən xəbər var. Vətən müharibəsinin 21-ci günü Azərbaycan Prezidenti İlham Əliyev Füzulinin işğaldan azad olunması haqda müjdəli xəbəri bizə vermişdi. Düşmən istehkamları burada daha möhkəm idi və ermənilərin Ohanyan səddinin bir hissəsi deyilə buradan keçirdi. Azərbaycan ordusu 30 il ərzində düşmənin təmas xəttində qurduğu, mütəxəssislərin keçilməz olduğunu iddia etdiyi istehkamları yararaq irəlilədi və tarixi qələbəsini qazandı. Füzuli və Cəbrayıl rayonları döyüşlərin ilk getdiyi ərazilər, eyni zamanda kəndləri işğaldan azad olunan ilk rayonlardır. Elə belə böyük qayıdışın ilk addımları da Füzulidə atılır. Təməli qoyulan bir çox infrastruktur layihələrinin bəziləri yekunlaşıb, digərlərində isə sürətlə iş gedir. Artıq sentyabrda Füzulidə yaşayış binaları təhvil veriləcək. Füzulinin Dövlətyarlı, Pirəhmədli və Dədəli kəndlərində quruculuq işlərinə başlanacaq. 2026-cı ilə qədər isə rayonun 10 kəndinin bərpası nəzərdə tutulur. 38 binalıq ilk yaşayış məhəlləsinin 18 binası isə bu ilin sentyabrında təhvil veriləcək. İlk yaşayış məhəlləsi 846 mənzildən ibarətdir. Ümid edirik ki, 2024-cü ildə artıq Füzuli şəhərinə ilk keçmiş məcburi köçkünlər köçəcəkdir və bunun üçün də 2024-cü ildə bütün infrastruktur şərait, minimum şərait yaradılacaqdır və ümumilikdə təxminən 846 mənzilə 3000 nəfər keçmiş məcburi köçkünün köçürülməsi nəzərdə tutulur. 2026-cı ilə Füzuli şəhərinə təxminən 8000, ümumilikdə Füzuli rayonuna 22000-ə yaxın keçmiş məcburi köçkünün köçürülməsi planlaşdırılır. 87,5 kilometr olacaq yol küçə şəbəkəsinin artıq 18 kilometrində layihələndirmə işləri başa çatıb. Qalan hissəsinin isə bu ayın sonuna kimi inşası planlaşdırılır. Qısa müddətdə Füzulidə Mərkəzi Xəstəxananın və Peşə Liseyinin tikintisinə də başlanacaq. Özbəkistan Respublikası və Qazaxıstan Respublikasının hədiyələri, demək, həm 960 şagirdlik tam orta məktəb, həmçinin Qurmanqazı adına Uşaq Yaradıcılıq Mərkəzi layihələri icrasına başlanılıb, onların icra vəziyyəti qrafiki qaballama rejimində icra olunur. Artıq demək məktəb bu ilin sentyabr ayına yekunlaşması nəzərdə tutulur. Digər layihələr arasında qeyd edə bilərəm, demək Köndələn çay 1, Köndələn çay 2 və aşağı Köndələn su anbarlarının əsaslı təmir bərpa işləri start götürülüb və o da çox sürətlə həyata keçirilir. Demək, bu ilin sonuna qədər bu təmir bərpa işləri də yekunlaşması gözlənilir. Həmçinin baş plan çərçivəsində şəhərə bütün istiqamətlərdən giriş-çıxışı təmin edən nəqliyyat şəbəkəsi qurulacaq. Qələbə parkı, Füzuli meydanı, memorial parkın yaradılması və yaşıl zolaqlar vasitəsilə bu ərazilərin bir-biri ilə əlaqələndirilməsi nəzərdə tutulur. Bütün bu işlər minalı ərazilərin sürətlə təmizlənməsi nəticəsində baş verir. Belə ki, artıq bu ilin birinci rübündə 622 hektar ərazi minalardan təmizlənib. Ümumiyyətlə, 5 il ərzində 280 min hektar ərazi minalardan, partlamamış hərbi sursatlardan təmizlənəcək. Dövlətin planlı şəkildə apardığı bərpa prosesinin ilk mərhələsi məhz ərazilərin minalardan təmizlənməsidir. Bununla həmin ərazilər bütövlükdə tam təhlükəsiz yaşayış və sosial-iqtisadi həyatın bərpası üçün uyğun olacaq. İşğaldan azad edilmiş ərazilərdə sosial-iqtisadi həyatın geri qaytarılmasında özəl sektor, sahibkarlar əhəmiyyətli rol oynayır. Sahibkarlar üçün iqtisadi baxımdan Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarına
investisiya koymak çok səmərəlidir. Çünkü bu arazilerde devlet sahibkarlık mühitinin canlanması için kifayet kadar güclü iqtisadi stimullardan istifadə edir. Həm də bu arazilerde kurulan infrastruktur müasir dövrün tələblərinə cevap verir və ən müasir texnologiyalar vasitəsilə həyata keçirir. Ağdam Sənaye Parkında yaradılacaq ayaqqabı fabrikində də yüksək texnologiyaların istifadəsi nəzərdə tutulur. İtalyalı dizaynerlerin eskizləri əsasında Ağdamda istehsal olunacaq müxtəlif növ ayaqqabıların tanınmış brendlər sırasına daxil olacağına ümid edirik. Ağdam Sənaye Parkında yaradılacaq müəssisədə hər növ iş ayaqqabıları istehsal ediləcək. Azərbaycanda ilk dəfə poliuretan çəkmələr burada tikiləcək. Müasir standartlara cavab verən ayaqqabılar görünüşü ilə xeyli fərqlənəcək. Təhlükəsizlik tipli ayaqqabıların dabanları poliuretan və termopoliuretandan istehsal olunacaq. Bu tam Avropa standartlarına cavab verir. İstehsalın 70%-ə yaxını ixrac potensiallıdır. Və bununla bağlı biz artıq Avropa sertifikatına müraciət etmişik və bütün lazımı olan ISO standartlara da müraciət etmişik. İnşallah bu yaxınlarda onları da almalıyıq. Poliuretan tipli çəkmələr isə bizim ölkədə ümumiyyətlə istehsal olunmur və Avropada bu istehsalatdan da ümumilikdə azdır. Bu səbəbdən poliuretan tipli çəkmələrin 90%-i ixracat yönümlüdür. Çəkmələrin dizaynı İtalyalı mütəxəssislər tərəfindən hazırlanacaq. Müəssisədə istehsal olunacaq məhsullar daxili bazarın tələbatını ödəməklə yanaşı, ixraca da yönəldiləcək. Fabrik bölgədə məşğulluğun təmin olunması baxımından vacib rol oynayacaq. 120 nəfər işçi götürmək planlaşdırılır. Bu 120 nəfər işçinin 100-ə yaxını Ağdama yaxın ərazilərdən işə götürüləcək və 20-yə yaxını artıq Bakı və ölkə xaricindən götürülür. Gələcəkdə ikinci fazada bizdə nəzərdə tutulur ki, dəri emalatı və dəridən artıq ayaqqabının üst saya materialının Azərbaycanda istehsal olunması və bununla bağlı da artıq əlavə işçi qüvvəsi yenə tələb olunacaq. Ağdam Sənaye Parkında istehsal olunacaq ayaqqabıların ilk nümunələrinin bu ilin noyabr ayında satışa çıxarılacağı gözlənilir. Biznes subyektinin əsas vergi yükünün əhəmiyyətli dərəcədə azaldılmasına xidmət edən daha bir güzəşti də xatırlatmaq istərdim. İşğaldan azad edilmiş ərazilərdə rezidentlər 2023-cü il yanvarın 1-dən itibarən 10 il müddətində mənfəət, əmlak, torpaq və sadələşdirilmiş vergidən azaddılar. Ancaq sahibkarlarla yanaşı işğaldan azad edilmiş ərazilərimizdə əmək fəaliyyəti ilə məşğul olacaq şəxslərin də imtiyazları var. Qarabağ və Şərqi Zəngəzurda işləmək istəyənlərin çoxsaylı müraciətlərinə baxan qurum rəsmiləri ilə söhbətlərimizdə bir məqam xüsusi olaraq vurğulanır. İnsanlar heç bir güzəş olmasa belə o torpaqlarda çalışmağa can atırlar. Özüm mühəndisəm, əlbəttə ki, istəyərdim işğaldan azad olmuş ərazilərdə öz ixtisasımla bağlı orada hər hansı bir ərazidə işləmək istəyərdim. Şəfəq Qüdrətzadə Qarabağda işləmək arzusundadır. 38 yaşlı müsahibim xüsusilə mədəniyyət paytaxtımız olan Şuşada çalışmaq istəyir. O, bu yolla Qarabağın quruculuğuna töhfə vermək niyyətindədir. Şəfəq Qüdrətzadə kimi yüzlərlə, minlərlə insan Qarabağda çalışmağa can atır. Bunun üçün isə Dövlət Məşğulluq Agentliyinin alt sistemi istifadəyə verilib. Həmin sistemdə vakansiya bankı formalaşdırılıb ki, vətəndaşlar sistemə daxil olmaqla və yaxud yaşadıqları ərazi üzrə regional məşğulluq proqramlarına müraciət etməklə bu sahə ilə tanış ola bilərlər. İşə götürənlər tərəfindən quruma təqdim olunan vakansiyalar əsasən iş icraçısı, mühəndis, sürücü, dəmirçi, dülgər və digər peşələrlə bağlıdır. Əgər vətəndaş üçün uyğun vakansiya olarsa, təbii ki, onu göndəriş həyata keçirilə bilər. Amma bu prosesin həyata keçirilməsi üçün ümumiyyətlə vətəndaşın vakansiyalarla tanış olması və həmin şəxsin məşğulluq imkanlarının qiymətləndirilməsi üçün vətəndaşlar mütləq şəkildə regional məşğulluq filiallarına müraciət eləməlidirlər. Çünki yeni konsepsiya əsasında vətəndaşın ilk olaraq məşğulluq imkanları qiymətləndirilir. Əgər işğaldan azad olunan ərazilərə dair hər hansı bir vakansiya varsa, bu vakansiyalar üzrə uyğun namizədlərin seçimi həyata keçirilir və daha sonra əlbəttə ki, həmin
şəxslərin yönləndirilməsi prosesi baş tutur. Qarabağ və Şərqi Zəngəzurda çalışmaq istəyənlər müxtəlif güzəştlərdən də yararlanacaq. Artıq qanunvericiliyə edilən dəyişikliklərə görə bu ildən etibarən yeni imtiyazlar müəyyənləşib. Belə ki, işğaldan azad edilən ərazilərdə çalışacaq işçilərin son 5 ildə ən azı 2 il təcrübəsi varsa, bir dəfəlik 600 manat müavinət alacaqlar. Bununla yanaşı gəlir vergisi və sosial sığorta ödənişlərindən də azad ediləcək. Yeni qaydalara əsasən həm vətəndaşlarımızın ödədiyi sosial ödənişlər dövlət tərəfindən subsidiya ediləcək. 2026-cı ilə dək bütün ödənişlər tam olaraq dövlət tərəfindən subsidiya olunacaq. Sosial haqlar vətəndaşdan, işçidən, vericidə işə götürəndən tutulmayacaq. Nəsədə bu imkan verəcək ki, bir tərəfdən vətəndaşın əmək haqqısında artımlar müşahidə olunsun. Qarabağ və Şərqi Zəngəzurda xüsusən də qeyri-dövlət sektorunda, beləcə də qeyri-neft sektorunda çalışanlar gəlir vergisi ödəməyəcəklər. Lakin güzəştlər bununla da bitmir. Qarabağda çalışacaq işçilər hər il əlavə 5 gün məzuniyyət əldə edəcəklər. Qarabağ və Şərqi Zəngəzur regionunun bərpa və yenidən qurma işləri üçün dövlət büdcəsindən 2021-ci ildə 2,2 milyard, 2022-ci ildə 2,7 milyard manat vəsait ayrılıb. 2023-cü ildə isə işğaldan azad olmuş ərazilərin bərpası üçün ötən illə müqayisədə 13% daha çox, yəni 3 milyard manat nəzərdə tutulub. Özü də biz yalnız binalarımızı, evlərimizi, şəhərlərimizi, kəndlərimizi yenidən qurmuruq. Ana təbiətə də məlhəm olmağa çalışırıq. Onun özünü yenidən bərpa etməsinə, biomüxtəlifliyini qaytarmasına xidmət edən işlər görürük. Bu isə sərmayə ilə yanaşı səbir tələb edir. Çünki 30 ilə yaxın talanan təbiətin yaralarını sarmağımız vaxt alacaq. Çınarların böyüyüb səmanı örtəcək qədər sıx meşə ərazisi yaratmasına illərimizi verməliyik. Qırmızı kitaba düşən şərq çınarlarını məhv edənlərdir bizim düşmənimiz. Təbiəti məhv etməklə insanlığın evini, planetimizi dağıtdıqlarını anlamayanlardan nə gözləntimiz ola bilər? Qaragöl və Bəsitçay kimi mühüm hidroloji və təsərrüfat əhəmiyyətli dövlət təbiət qoruqları da erməni terroruna məruz qalıb. İndi minlərlə hektar ərazimizdə qoruq və yaşıllıqlarımız bərpa olunur. Vəhşilikləri erməni separatçıları düz 30 il törətdi. Ekoloji terrora xüsusilə şərq çınarları məruz qaldı. O çınarlar ki, dünyada 7 növü mövcuddur və qırmızı kitaba daxil edilib. Hələ bu azmış kimi köklərinin itirilməsi üçün müxtəlif vasitələrdən istifadə etməklə ərazidə yanğınlar törədildi. Qaragöl və Bəsitçay dövlət təbiət qoruqları da məhv edildi. Artıq Qarabağda və Şərqi Zəngəzurda təbiət qoruqları bərpa edilir. Xüsusi mühafizə olunan təbiət əraziləri üçün işlərə başlanılıb. Bəsitçay dövlət təbiət qoruğunda fototələlər quraşdırılıb. 22 hektar ərazidə yerləşdirilən fototələlər qoruqda hansı heyvanların mövcud olduğunu öyrənmək üçündür. Bəsitçay dövlət təbiət qoruğunun xəritəsi yəni hazırlanmış, sanitar mühafizə zonasının xəritəsi hazırlanmışdır. Hal-hazırda ərazilərdə Ekologiya Nazirliyi və Milli Elmlər Akademiyasına birlikdə monitoring qrupları fəaliyyət göstərir, mütəmadi həmin ərazilərə səfər edir. Bundan əlavə ərazilərdə deməli, flora fauna növlərinin müəyyən edilməsi və sayının populyasiyasını müəyyən eləmək üçün müəyyən fototələlər quraşdırılmışdır. Yaxın günlərdə artıq belə deyək, Bəsitçay dövlət təbiət qoruğunun mühafizə rejiminin tətbiq olunması və digər fəaliyyətlərə başlanacaqdır. Şübhəsiz ki, böyük qayıdış çərçivəsində qarşıda duran əsas vəzifələrdən biri də məhz keyfiyyətli ekosistemin, bioloji müxtəlifliyin, eləcə də nadir və itməkdə olan bitki növlərinin bərpa edilərək sağlamlaşdırılmasıdır. Meşə fondu və mühafizə olunan təbiət komplekslərinin fəaliyyətinin bərpa edilməsi bütövlükdə regionun yaşıl zonaya çevrilməsinə şərait yaradacaq. Qoruqlar uzun müddət tarixi dövrlər ərzində bir nüvə funksiyasını yerinə yetirirlər. Məsələn, nəsli kəsilməkdə olan heyvanlar, nəsli kəsilməkdə olan və sıradan çıxmaqda olan ağaclar burada qorunur və bu həm həmin heyvanların yaşamasını təmin edir, həm də digər ərazilərə yayılmasını. Burada məsələn geoloji park təşkil etmək olar, həm termal bulaqlar qoruna bilər, həm də o insanların istifadəsində olar.
Ərazilər minalardan təmizləndikcə, xüsusi mühafizə olunan digər təbiət abidələri də bərpa ediləcək. İşğaldan azad olunmuş ərazilərdə görülən bərpa quruculuq işləri bu yerlərə yenidən həyat gətirir, canlanma yaradır. Yenidən qurulan şəhərlərdə, kəndlərdə bütün infrastruktur, iaşə obyektləri, məktəblər, xəstəxanalar bərpa olunaraq müasir tələblərə uyğun inşa edilir. Burada yaradılan tibb müəssisələri günün 24 saatı sakinlərin və quruculuq işlərində iştirak edənlərin xidmətindədir. Ağalının 7 yaşlı balaca sakini Xədicə tibbi müayinələri üçün ailə sağlamlıq mərkəzindədir. 9 aydır ailəsi ilə birgə kənddə yaşayan Xədicəni sevimli həkimi Afət xanım müayinə edir. Qocalı cavanlı, yaşından asılı olmayaraq özünü narahat hiss edən hər kəs gün ərzində bu tibb müəssisəsinə üz tutur. Bu başımın ağrısının əlaqədar, sonra belə deyə oturub qalxanda gözümə qaranlıq çökürdü, onunla əlaqədar müraciət elədim. Dedi, təzyiqim var, dərman yazdılar, sağ olsunlar. Yəni, o dərmanı alıb istifadə edəndən sonra yəqin ki, qaydasına düşər, indi görək. Sağ olsun həkimlərimiz ki, xidmət göstərirlər bizə. İndiyənə dək 4000-ə yaxın insana tibbi xidmət göstərilən Ağalı Sağlamlıq Mərkəzində kənd sakinləri ilə yanaşı ərazidə çalışanlar da müayinə olunurlar. Ağalı Ailə Sağlamlıq Mərkəzi hal-hazırda Beyləqan Rayon Mərkəzi Xəstəxanası Publik Hüquqi Şəxsin tabeliyində işləyirik. Bizim dərmanlar təchizatımız, ümumiyyətlə xəstələrin, ağır xəstələrin oraya yerləşdirilməsi, yəni Beyləqan Rayon Mərkəzi Xəstəxanasının nəzdindədir. Və həmin xəstəxanadan bizə mütəmadi olaraq ayda bir neçə dəfə dar ixtisas həkimləri gəlir, biz də əhalini yönləndiririk, cəlb edirik, gəlirlər, həkimlərin check-up müayinəsindən keçirlər. Burada ailə həkimi hamiləliyə nəzarət, peyvəndlənmə, körpə izləmə, laborator xidmət otaqları və stomatoloji kabinet fəaliyyət göstərir. Məntəqə müasir tibbi cihaz və avadanlıqlarla təchiz olunur. Ölkəmizdə ilk dəfə olaraq Ağalda yaradılan bu mərkəzdə teletip adlı bir otaq fəaliyyət göstərir ki, burada çalışan həkimlər yaradılan şəraitdən istifadə edərək pasiyentlərinin müalicəsində xarici ölkələrdə, eləcə də Bakıda fəaliyyət göstərən həkimlərin təcrübəsindən istifadə edirlər. Qayıdışdan indiyənə dək kənddə ikisi oğlan, biri qız olmaqla 3 körpə dünyaya gəlib. 7 gün 24 saat sakinlərin xidmətində olan təcili tibbi yardım avtomobili vasitəsilə hamilə qadınlar Beyləqan və Bakı xəstəxanalarına çatdırılıblar. Bura isə Cəbrayıl rayonunda yerləşən Ailə Sağlamlıq Mərkəzidir. Rayonda xidməti sahələrdə çalışanların ən kiçik narahatlıqlarının aradan qaldırılması üçün burada hər cür şərait yaradılıb. Gecə işdə olmuşam, səhərə yaxın işdən çıxıb evə gəlmişəm, özümdən narahatlıqlar var da, elə biləm təcrübəm var və boyun arxa naxayəndən ağrılar var. Sola sağa baxan birəm də gözlər var. Bəli, bəli, var. Gecə görüşü istəyəcəm. Olur. Təzyiqiniz 140-90'dır. Sizin yaş üstündə bu biraz yüksək təzyiqdir. Ondan araqçılığım var, sizə müraciət edən. Vahid tədbirləri görərik, dərman görərik. Mərkəzdə müxtəlif müayinə və müalicələrin aparılması üçün 6 otaq var. Ailə Sağlamlıq Mərkəzinə ezam olunan tibbi heyətlər növbəlilik əsasında xidmət göstərirlər. Hər növbədə həkim, tibb başçısı, sürücü və xadimə olmaqla 24 saat vətəndaşların xidmətindədirlər. Mərkəzimizdə ürəyin elektrokardioqramması, exokardioqramma müayinələri, daxili orqanların ultrasəs müayinəsi kimi müayinələr etməyə qadirik. Eyni zamanda təcili tibbi yardım fəaliyyətimiz də var. Gündəlik olaraq ən çox baş ağrıları, yüksək arterial təzyiq, kəskin respirator infeksiyalar və digər bir çox xəstəliklərlə müraciət edən xəstələrimiz olur. Cəbrayıl Ailə Sağlamlıq Mərkəzində fəaliyyətə başladığı vaxtdan bugünə qədər 600-ə yaxın müraciətə baxılıb.
Buraya həmçinin ayda bir dəfə müxtəlif ixtisaslı həkimlər də cəlb olunaraq tibbi aksiyalar təşkil edilir. Gələcəkdə cərrahi təcili təxirə salınması yardımlar üçün modul tipli xidmət otağı da yaradılacaq. Xəstəxanaların qurulması ilə yanaşı, tibbi heyətin cəlb olunması, tibbi xidmətin təşkili kimi məsələlər də var. Bu məsələləri studiyamızın qonağı, təbibin şöbə müdürü Nəhmət Rəhmanovla danışacaq. Nəhmət müəllim, xoş gördük sizi. Xoş gördük. Nəhmət müəllim, biz bilirik ki, işğaldan azad olunan ərazilərə köçən şəxslər əvvəlcədən tibbi müayinədən keçirilir. Bax, bu proses necə təmin olunur? Çox sağ olun dəvətə görə. İşğaldan azad olunmuş ərazilərə əhalinin köçürülməsi və burada insanların məskunlaşdırılması doğrudan da tarixi bir hadisədir. Və bu köçürülmə prosesində eyni zamanda burada yaşayan insanlara tibbi xidmətləri təşkil etməklə təbib də tibbi ərazi bölümləri idarə etmə birliyi də bu tarixi prosesin bir iştirakına çevrilmişdir. Təbiblə müvafiq dövlət qurumları arasında əməkdaşlıq çərçivəsində yəni əhali oraya köçməmişdən öncə sağlamlıq vəziyyətinin müəyyən olunması üçün profilaktik tibbi müayinələrdən keçirilir. Bu müayinələr oraya köçürüləcək əhalinin yaxınlığında yerləşmiş və təbibin tabeliyində olan tibb müəssisələrində təşkil olunur. Əsasən laborator və instrumental müayinələrdən keçirilir. Dərinləşmiş müayinələrə ehtiyac olarsa, digər dar ixtisaslı mütəxəssislərin baxışına yönləndirilir. Və bununla da sağlamlıq haqqında arayış müəyyən edildikdən sonra artıq onun əvvəlki yaşayış yerindəki tibb müəssisəsindəki tibbi kitabçasına həmən bu sağlamlıq haqqında arayış əlavə edilməklə köçürüləcəyi yerdə olan tibb müəssisəsinə həmən bu tibb kitabçası ötürülür. Və bununla da artıq köçəcək vətəndaş haqqında bütün tibbi məlumatlar artıq onun gedəcəyi yerdə olur. İşğaldan azad olunmuş ərazilərdə tibb müəssisələrinin yaradılması prosesi necə gedir və lazımi tibbi təchizatla təmin olunurmu həmin müəssisələr? Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərdə həm məskunlaşmış əhaliyə, həm də orada güc strukturlarında, kənd sərfatı işlərində, orada digər dövlət və özəl şirkətlərdə çalışan əməkdaşlara, hərbiçilərə və onların ailə üzvlərinə tibbi xidmətin təşkil olunması üçün təbibin rəhbərliyi tərəfindən Müşahidə Şurasının qərarı ilə həmən ərazilərin tibb müəssisələrinin strukturunda dəyişikliklər olmuşdur və ailə sağlamlıq mərkəzləri və bəzi yerlərdə çox profilli xəstəxanalar yaradılmışdır. Buna misal Zəngilanın Ağalı kəndində, Xocavənd rayonunun Hadrut qəsəbəsində, Tərtər rayonunun Talış kəndində və işğaldan azad olunmuş Cəbrayıl şəhərində ailə sağlamlıq mərkəzləri yaradılmışdır və Şuşa şəhərində isə bildiyiniz kimi çox profilli modul tipli xəstəxana yaradılmışdır. Və bu müəssisələrdə də maddi texniki bazası müasir standartlara cavab verən bir səviyyədə yaradılmışdır. Məsələn, Ağalıda açılmış bu ailə sağlamlıq mərkəzində teletip sistemi quraşdırılmışdır. Hansı ki, bu sistem vasitəsilə Ağalı kəndinin sakini dünyanın istənilən yerində istənilən mütəxəssisin qəbuluna yazılmaqla orada müayinələrdən keçə bilər və hətta orada quraşdırılmış abadanlıq vasitəsilə onun görüntülərə, daxili orqanlar haqqında görüntülər əldə edilməklə istənilən yerdə tibbi müayinələri təşkil oluna bilər. Bir qədər əvvəl elə biz bu haqda reportajı da izlədik. Ümumiyyətlə, daha planlar nədir? Qarşıda duran planlar nədir? Harada yeni xəstəxanalar, ailə sağlamlıq mərkəzləri qurulacaq və bu həm də yəqin ki, yeni iş yerləri, vakansiyaların olacağını xəbər verir. Bəli, işğaldan azad olunmuş ərazilərin inkişafı və bu proqram əsasında işğaldan azad olunmuş ərazilərdə Dövlət Şəhərsəlmə və Arxitektura Komitəsinin məskunlaşma planına, layihəsinə əsasən səhiyyə infrastrukturunun yaradılması üzərində hal-hazırda iş gedir. Bərpa olunacaq qəsəbələrdə, şəhərlərdə və kəndlərdə ilkin səhiyyə müəssisələrinin artıq planı hazırlanmışdır və bu Səhiyyə Naziri ilə birlikdə həyata keçirilmişdir və bu hətta həmən qurulacaq müəssislərin eskiz layihəsi belə hazırlanmışdır. Yaxın gələcəkdə Laçın şəhərində və kəndlərdə və bundan başqa Kəlbəcərdə və digər ərazilərdə ailə sağlamlıq mərkəzinin açılması planlaşdırılır və artıq bildiyiniz kimi bir neçə salınacaq şəhərlərdə artıq iri səhiyyə müəssislərinin, yəni çox profilli səhiyyə müəssislərinin artıq
təməli qoyulmuşdur və bu proseslər getməkdədir. Əslində sualımı davamı olaraq deyirəm. Yəqin ki, yeni iş yerləri də açılacaq, bu məlumdur. Bundan da başqa, ümumiyyətlə, o həmin ərazilərə köçəcək tibbi heyətin sosial müdafiəsi necə təmin olunur? Yəqin ki, daha fərqlidir. Məsələn, əmək haqları daha yüksək ola bilər. Onu deyim ki, açılmış tibb müəssisələrində əsasən orada yaşayan məskunlaşmış əhalidən seçilir oradakı əməkdaşlar. Və eyni zamanda, məsələn, Hadrut və Cəbrail ailə sağlamı mərkəzlərində hələ ki, əhali məskunlaşmadığına görə orada çalışan hərbiçi və güc strukturunda işləyən şəxslərin ailələri orada işə cəlb olunub. Və onu da deyim ki, Respublikanın hər yerindən artıq indidən müraciətlər olur orada işlə təmin olunmaq, işə düzəlməkdən ötürü və əhalidə bir xüsusi bir həvəs var bu ərazilərə getməkdən ötürü. Güzəştə baxmayaraq, düzdür. Güzəştə baxmayaraq və bundan əlavə də orada çalışan əməkdaşlar, məsələn, ailə sağlamı mərkəzində çalışan əməkdaşların həm vahid tarif dərəcəsi ilə maaşına sabit aylıq həvəsləndirici əlavələr İcbari Tibbi Sığorta tərəfindən olunmuşdur və bundan başqa da 30% sahədə işlərinə görə əlavə, əmək haqqına əlavələr nəzərdə tutulmuşdur və bunlar təyin olunur. Və yenə də deyim, insanlar əlavələrə baxmadan belə həvəslə çalışmağa... Təşəkkür edirəm, Nəhmət müəllim. Bir daha xatırladım ki, qonağımız Təbibin Şöbə Müdürü Nəhmət Rəhmanov idi. Bugünlük bu qədər. Yenə görüşərik. Salamat qalın. Sağ olun.